Milli kinomuzun bu günü. Bu nə oyundur? Podvalda, pivaxanalarda qurultay keçirdi səhər. Sonra da kino aid olmayan adamların böyük əksəriyyəti yığılır ora. Onlar məni maraqlandırmır. Rəsmi oradan, ittifaqdan Rüstəmin əli ilə, rəsmi sənədlə qovulan adamların orada nə işi var? Kişinin sözü bir olaraq. Azərbaycan kinosunun problemi gəlirik. Rüstəm İbrahim Bəyov deyil. Saymıram. Mən elə buranı tərk edirəm, çünki şəxsi məsələlərin müzakirəsinə çevirmişsin. O filmdə Azərbaycana qarşı bir şey yoxdur. Film başlayır. Yox, Rüstəm müəllim dura-dura niyə baba vəzir olunur? Dağılıb Qarabağ Azərbaycan ərazisi deyil. Cavab verirsiniz, dağıdıb, satıb, soyub, xarab olub, qaçıb gedmədiniz. Təzədən xeyir ola. Hamı tərk etsə, mən axırıncı qalacam bu. Bir aktrisanın üzərində, onun gətirdiyi sponsorun üzərində kino qurulur. Aktrisa çağırırlar, İncəsənət Universitetinin qapısını da tanımır. Heç nəyi bilmir bu adam, dərs deyirlər.